Salam, hər vaxtınız xeyir olsun. Sizinlə FES Akademinin kurikulum təlimçi Tərfiyyət qızı. Bu gündən etibarən sizlərə mən və həmkarlarım tərəfindən ödənişsiz sınaqlar paylaşılacaqdır müəllimlər və bundan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmursunuz. Və bu günlərim sizlərə sertifikasiya eyni zamanda MİQ imtahanına hazırlaşan müəllimlərə dəstək məqsədi ilə sınağımızı təqdim edirəm. Gəlin birinci sualla başlayaq və cədvələ əsasən uyğunluğu müəyyənləşdirin deyir ilk sualımızda. Şagird başqalarının emosiyasını hiss edib davranışını uyğunlaşdırır. Baxın müəllimlər bizə bu hissədə verir başqasının emosiyalarını. Başqası emosiyası haqqında məlumatlı olmağımız bu empatiyadır. Amma qarşı tərəf bunun yanlış olduğunu deyir. Amma əslində bu doğrudur. Və burada biz uyğunluğun pozulduğunu görürük. Deməli ki, bizim sualın cavabı A variantı ola bilməz. Keçək B variantına. Özünü necə hiss edirsən? Qarşı tərəfdən də tutan cavab verir ki, əsəbiyəm və bu suala cavab verməsi özünü idarə etməklə bağlıdırmı? Xeyr, özünü dərk etmə ilə bağlıdır. Çünki burada insan öz hisslərini tanıyır. Keçirdiyim əsəb hissidir, sevinç hissidir, kədərdir, qəzəbdir və s. Bunları insan bilirsə, deməli ki, özünü dərk etməyə bacarır. Özünü dərk komponentidir. Qarşı tərəf bunun doğru olduğunu deyir. Burada isə müəllimə gördük ki, uyğunluq pozulubdur. Daha sonra üçüncü C variantına baxaq. Sosial bacarıq dedikdə aktiv dinləmək, verbal, qeyri-verbal, kommunikasiya, yəni kommunikasiya ünsiyyət, liderlik, inandırıcılıq qabiliyyətidir. Münasibətlərin idarə olunması ilə mı bağlıdır bu? Bəli, deyəcəksiniz ki, münasibətlərin idarə olunmasında ünsiyyət, əməkdaşlıq, inandırıcılıq qabiliyyəti işə düşmüş olur və qarşı tərəf bunun doğru olduğunu təsdiqləyir. D variantına baxaq. Müzakirədən sonra eyni hadisəni yaşasan, necə reaksiya verərsən? Motivasiyadırmı? Xeyr, motivasiya deyil və qarşı tərəf bunun doğru olduğunu deyir. Qarşı tərəfin nə hiss etdiyini düşünürsən, yenə də qarşı tərəfdən danışırsa empatiya da doğrudur, qarşı tərəf bunun yanlış olduğunu deyir. İndi müəllimlər, biz burada uyğunluğu harda gördük? Uyğunluğumuz C variantı olacaqdır. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirin dedikdə biz uyğunluğu C variantında müəyyənləşdirdik. Növbəti sualımıza keçid edək və müəllimlər bu tip videoların davamlı olmasını istəyirsinizsə, kanala abunə olmağı, eyni zamanda da bu ödənişsiz şəkildə paylaşılır. Həmkarlarınızla bölüşməyi unutmursunuz. İmtahan gününə qədər də bu dəstəyi davam etdirəcəyik. Daha sonra müəllimlər, ikinci sualda bizə nə deyir? Verilənlərdən hansı sosial-emosional öyrənməyə aid deyil? Sosial-emosional öyrənmədə baxaq nədir? Şagirdlərin özlərinin gücü, zəif tərəflərini müəyyənləşdirə bilir. Özünü dərk etmə komponentinə aiddir. Məqsədlər müəyyənləşdirib, onlara doğru sistemli şəkildə irəliləməyi öyrənirlər. Başqalarının hiss və düşüncələrinə həssas yanaşırlar. Hər ikisi də sosial-emosional öyrənməyə daxildir. Başqaları ilə əməkdaşlıq edirlər. Yenə də burada da sosial-emosional öyrənməyə daxildir. Motivasiya daxili və xarici olmaqla təsnif edilir. Bu, müəllimlər, sosial-emosional öyrənməyə aid deyil. Bu, Daniel Golemanın emosional zəka nəzəriyyəsində biz motivasiyanı daxili və xarici olmaqla öyrənmiş oluruq. Yəni, ancaq sosial-emosional öyrənməyə aid olmayanı istəyir. Biz Y variantını seçə bilərik. Növbəti sualımıza baxaq. Sizlər də müəllimlər videonu saxlayaraq işləyə bilərsiniz və videonu saxlayaraq işlədikdə isə rəy bölməsində sonda qeyd edin. Neçə düz, neçə səhv olduğunuzu rəy bölməsində qeyd edin. Fikirlərinizi də eyni zamanda qeyd edin. Baxaq üçüncü suala və üçüncü sualda bizdən yenə də cədvəl verir. Cədvələ əsasən uyğunluğu istəyir. Baxın müəllimlər, bir çox müəllimin yaralı yeridir cədvəl. Deyir ki, müəllim cədvəllə işləyə bilmirəm və cədvəli gəlin ilk olaraq sizə izah verim. Hələ izaha baxaq. Uyğunluq istəyir bizə. Biz şərtə baxmağımız önəmlidir. Bizə nə deyir? Doğru verir və qarşı tərəf yanlış olanı deyir. Deməli ki, biz doğrunun altından düzgün olanları seçməliyik. Tutalım, indi hər hansı bir işarəni qoyuram bura. Hər hansı bir işarəni qoyduq. Doğrunun altından
doğru olanı üstəgəl qoymuşam. Və yanlışın altından səhv olanı bizdən istəyir. 3. İndi deməli ki, bu sualın cavabı 1-3 olaraq biz götürə bilərik. İndi düzdür, mən hələ suala baxmamışam, ümumi olaraq izah vermək üçün bunu qeyd edirəm. İndi gəlin müəllimlər sualımıza baxaq. Sualda bizdən nə deyir? Cədvələ əsasən uyğunluq, doğru və yanlış. Gözləntilər müəllim şagirdlərə aydın şəkildə ifadə etməsə də olar. Artıq biz bu ifadədən görürük ki, yanlışdır. Çünki gözləntiləri biz şagirdlərə aydın şəkildə bildirməliyik. Şagird bilməlidir ki, gözlənti nələrdən ibarətdir. Aydın şəkildə ifadə olunur. Başa düşməlidir də bir sözlə. Şagird başa düşməlidir ki, əməl eləsin. Gözləntilər tətbiq edildikcə daha yaxşı mənimsəniləcək. Yanlışdır bu ifadə müəllimlər. Şagirdlər gözləntilərə əməl etməsələr, prosedur qoyulması daha effektiv nəticə verəcəkdir. Şagirdlər gözləntiyə əməl etməsə, prosedur yox, qayda qoyulması daha effektiv olacaqdır və bizə burada prosedur deyir. Bu prosedur yanlış verir. Bu da yanlışdır. 3-ə baxaq. Qaydalar prosedurların daha sərt formasıdır. Qayda gözləntinin daha sərt formasıdır. Yəni burada yerin dəyişik verir bizə. Qayda prosedurun gözləntinin daha sərt formasıdır. İndi burada prosedur yeni yanlış verdi bizə. Daha sonra 4-ə baxaq. Qaydaları tərtib edərkən müəllim tərəfindən qaydaların qoyulması daha effektiv nəticə verəcəkdir. Baxın, sinifin idarə edilməsi ilə bağlıdır bu. Qaydaları qoyarkən biz müəllim özümüz təkmi qoyuruq qaydanı, yoxsa şagirdlə birlikdə qoyuruq? İndi deyəcəksiniz, müəllim, əlbəttə ki, şagirdlərlə birlikdə qoyuruq. Bunu da dərsimizdə dəfələrlə öyrənmişik. Və deməli ki, bu ifadə də yanlışdır. Ümumiyyətlə, doğru variant olmadı müəllimlər burada. Yəni, situasiyanın başqa birini izah vermişdim. İndi situasiyanı biz tamamilə fərqli şəkildə gördük. Hər biri yanlışdır. Doğru variant yoxdur. İndi hər biri yanlışdırsa biz nəyi seçəcəyik? Yanlışın altından yanlışları. 3 və 4 cavabımız olacaqdır B variantı. Daha sonra keçid edək növbəti sualımıza. Güman eləyirəm cədvəl aydın oldu. Yenə də cədvələ əsasən uyğunluğu istəyir bizdən. Baxaq, nə deyir? Doğrudan doğru, yanlışdan yanlış. Prosedurun öyrədilməsi 3 addımdan ibarətdir. Öyrət, məşq et, möhkəmləndir. Doğrudurmu? Doğrudur. Qaydaların sayının 3-5 saxlanılması ən optimal seçimdir. Doğrudur. Qaydaları biz qoyarkən bildiyim, həddindən artıq çox qayda qoyulması doğru deyil. Nəyə görə? Çünki şagirdlər düşünəcək ki, müəllim bizi çərçivədə saxlayır. Ən optimal yol 3-5 arası saxlanılmasıdır. Bu da doğrudur. Sinif qaydaları tərtib edərkən təsdiq cümlələrdən istifadə etmək lazımdır. Necə qaydaları qoyarkən təsdiq cümlədən istifadə etmək lazımdır? Məsələn, şagirdə qaçmayın əvəzinə, məsələn, qaçmayın. Deyirəm ki, yeriyin, dəhlizdə yeriyin. Bu cümlə ifadə etməyimiz artıq təsdiq cümlələrdən istifadə etməyimiz. Yəni, müsbətə doğru olmalı bizim işlətdiyimiz cümlələr. Sinifdə qayda qoyularkən müəllim özü də qaydalara riayət etməlidir. Rol model olmalıdır. Baxın, müəllimə, biz özümüz ilk olaraq sinifdə şəxsi nümunəyik. Uşaq bizdən görür, götürür. Tutalım, deyirəm ki, uşağa qələmə toxunma. İlk olaraq müəllim olaraq mən özüm bu qələmə toxunmalı deyiləm. Əgər mən özüm qələmi götürüb istifadə edəcəyimsə, mən şagirdə deyə bilmərəm ki, bunu istifadə eləmə. Yəni, qoyduğumuz qaydaya müəllim olaraq ilk özümüzdən başlamalıyıq riayət eləməyə. Bu da doğrudur. Müəllim rol model olmalıdır. Bu da doğrudur. İndi baxaq, müəllimlər uyğunluğu istədi bizdə şərtdən və hər biri də doğrudur. Doğrudursa biz nəyə götürəcəyik? 1 ilə 2-ni. 1, 2. Cavabımız olacaq D variantı. Növbəti sualımıza keçid edək. Növbəti sualımızda reaktiv yanaşmadır və yenə də uyğunluğu istəyir bizdən reaktiv və proaktiv yanaşma. Bir daha yerdən danışsanız, sinifdən xaric ediləcəksiniz. Bunu hansı müəllim deyər? Reaktiv yanaşma. A hərfini qarşısından qeyd edək. A-nı qarşısından qeyd edək. Yalnız müəllimin işarəsi olanda danışırıq. Bunu hansı müəllim deyəcək? Proaktiv müəllim.
Yalnız müəllimin işarəsi olanda danışırıq. B variantını bura qeyd edək. Yoldaşınız danışdıqdan sonra sual verəcək. Kim cavab verməsə, qiyməti aşağı düşəcək. Yenə də bunu hansı müəllim edə bilər? Reaktiv yanaşmada olan müəllim. C variantını da bura qeyd edək. Diqqətlə danışana dinləyirik. Bunu hansı müəllim deyəcək? Proaktiv müəllim. 1-də AC, 2-də isə BD. 1-də AC, 2-də BD. Sualımızın cavabı olacaqdır B variantı. Bu tip videolar sizin üçün faydalı olursa müəllimlər, kanala abunə olmağı, eyni zamanda da həmkarlarınızla bölüşməyi unutmursunuz. Keçid edək növbəti sualımıza. Verilənlər tənqidi təfəkkürlə bağlıdır. Tənqidi təfəkkür haqqında biri yanlışdır deyir. Baxaq nə deyir? Əsaslandırma zamanı uyğunsuzluqları və yanlış anlaşılmaları aşkar edə bilir. Bəli, tənqidi təfəkkürə malik olan insan uyğunsuzluqları və əsaslandırma zamanı uyğunsuzluqları, yanlış anlaşılmaları aşkar edə bilmə qabiliyyətinə malik olur. Bu doğrudur. Bir fikrin çoxları tərəfindən qəbul edilməsi ilə həmin fikrin etibarlı olub-olmaması arasında fərqi görə bilir. Doğrudur, tənqidi təfəkkürə malik olan insan yanaşmasıdır. Məntiqi cəhətdən əsassız fikirləri bir-birindən ayıra bilir. Doğrudur, tənqidi təfəkkürə malikdir bu insan. Faktlar əsasını mühakimə yürütmə və əsaslandırmağı bacarır. Faktlar əsasını mühakimə yürütmə, əsaslandırmaq məntiqi təfəkkürə aiddir, tənqidi yox. Məntiqi təfəkkürdür. Problemin həlli yolunu yaxşılaşdırmağa çalışır. Bu da eyni zamanda tənqidi təfəkkürə məxsus olan insanın xüsusiyyətidir. İndi müəllimlər bizə tənqidi təfəkkür haqqında verilənlərdən biri yanlışdır. Yanlış olan da oldu. D variantı. Keçid edək növbəti sualımıza. Növbəti sualda nə deyir? Uyğunsuzluğu istəyir bizdən. Yenə də növbəti bir sualımız uyğunsuzluqla bağlıdır. Simvollardan, misallardan istifadə edilir. Simvoldan, misaldan istifadə edirsə, abstrakt təfəkkür olaraq verir bunu bizə. Doğrudur müəllimlər. Biz bunu doğru olaraq qeyd edək. Əsərdə baş obrazın qərarının səbəb və nəticələrini əlaqələndirin. Səbəb və əlaqələrini ilk olaraq analitik təfəkkürün 5 xüsusiyyəti var müəllimlər. Biz hissələrə bölürük, müqayisəmizi aparırıq, səbəb nəticəni tapırıq, sübut gətiririk və alternativ həll yolu tapırıqsa, bizdən də buradan səbəb nəticəni istəyir də, analitik təfəkkürə aiddir. Yaşadığınız ərazidə su qıtlığı problemi var. Bununla bağlı qısa fəaliyyət planı hazırlayın. Yəni, praktik təfəkkürə əsaslanırmı? Bəli. Praktik təfəkkür bir növ belə deyək də müəllimlər, problem varsa, biz o problemi isti-isti yerində həll etməyimiz nəzərdə tutulur. Və biz bunu, yəni, plan hazırla. Praktik təfəkkürə əsaslandı mı? Əsaslandı. Problemin fiziki mahiyyətini anlamaq, bunu yeni həll yolu tapmaq. Produktiv təfəkkür, produktiv düşünmə doğrudur. Eyni qaydanı təkrar tətbiq etmək. Eyni qaydanı təkrar tətbiq etməyimiz praktik yox, müəllimlər, produktiv düşünməyə aid ola bilər. Reproduktiv düşünməyə daha doğrusu aid ola bilər. Praktik təfəkkür deyil amma. Və uyğunsuzluğu istədi. Uyğunsuzluq da biz Y variantında görürük. 7-ci sualın cavabı olacaqdır ki, variantı. Gəlin müəllimlər, növbəti sualımıza baxaq. Bu cürlə baxaq, daha sonra uyğunluq gözlənilmişdir. Baxaq görək, harada uyğunluq gözlənilibdir. Əşya, hadisə, məsələ, anlayışları müqayisə etmək, oxşar fərqli cəhətləri müəyyənləşdirmək üçün istifadə olunur. Oxşar fərqli cəhətləri müəyyənləşdirmək üçün istifadə etdiyimiz iş üsulu Venn diaqramıdır. İndi bizə də bunu Venn diaqramı verir, amma qarşı tərəf bunun yanlış olduğunu deyir. Biz burada uyğunluq görürükmü? Xeyr. Deməli ki, bizim uyğunluğumuz ola bilməz.
Real həyati hadisələr üzərində problem həll etmə bacarığı formalaşır. Şagirdlər real həyata hazırlaşır. İnsident üzərində işdimi? Bəli, insident üzərində işdən real həyatdan bir problem götürülür və şagird problemi həll etməyə çalışır. Qarşı tərəf bunun doğru olduğunu deyirmi? Bəli, deyir. Deməli ki, bizim uyğunluğumuzun biri məhz 2-dir. 3-ə baxaq. Müsbət və mənfi cəhətləri müqayisə etməyi, daxili və xarici təsir etməyi bacarır. Bizə deyir, müsbət mənfi cəhətləri müqayisə edir, daxili xarici təsirləri etməyi bacarır. Akvariumdumu? Xeyr, akvarium deyil bu. Bu olacaqdır. SWOT analizidir bu, müəllimlər. SWOT analizi. Qarşı tərəf bunun yanlış olduğunu deyir. Yəni, burada yanlışlığı biz görürük. Qarşı tərəfdə bunun yanlış olduğunu deyir. 4-ə baxaq. Təklif olunan həll yolunun müsbət, mənfi tərəfləri təhlil edilir. Ən səmərəli həll yolu seçilir. Ən səmərəli həll yolu qərarlar ağacında seçilə bilər. Sinektikada yox. Yenə də burada yanlış verir, amma qarşı tərəf bunun doğru olduğunu deyir. İndi burada da 2 minusumuz var deyə biz bunu uyğun götürürük. Burada 2 plus var, üstəgəl var. Biz bunu doğru götürürük. Uyğunluğu harada gördük? 2 və 3-də. 1-də biri düzdür, biri səhvdir. 4-də də yenə biri düzdür, biri səhvdir. Burada da uyğunluq pozulubdur. 2-3 bizim sualın cavabı olacaqdır. A variantı. 2-3-ü biz A variantında görürük. Cavabımız olacaq A variantı. Növbəti sualımıza keçid edək. Növbəti sualımız 9-cu sual. Yenə də 9-cu sual hansı ki MİQ imtahanında sizin qarşınıza çıxacaq sual tiplərindəndir. Müəllimlər iş üsulları ilə bağlıdır. Verilənlər arasında hansı iş üsuluna aid variant verilməyibdir? Baxaq, çətin vəziyyətdə qərar qəbul etmək üçün problemin bir neçə həll yolunu tapmaq. Çətin vəziyyətdə qərar qəbul etmək üçün adı üstündə qərarlar ağacından söhbət gedir. Aha, qərarlar ağacı. Variantımızda varmı? Var. Deməli ki, bir variantımızda var. Güclü zəif tərəfləri, imkanları, riskləri müəyyənləşdirməyə kömək edən analiz üsuludur və bu çərçivə sənədinə yeni əlavə olunmuş üsullardandır, hansı ki SWOT analizindən söhbət gedir. SWOT analizi haqqında da daha geniş məlumat əldə etmək istəyirsinizsə, YouTube kanalımda var. YouTube kanalında geniş formada mövzuya baxa bilərsiniz. Diaqnostik qiymətləndirmə aparmağa mövcud biliyi aktivləşdirən üsuldur. Diaqnostik qiymətləndirməni aparmağa xidmət edən 2 üsulumuz var. Klasterdir və BİBÖ-dür. BİBÖ-də ilkin qazanılan bilikləri biz üzə çıxartmış oluruq. Amma klaster də mövcud biliyi aktivləşdirən üsuldur və klasterdir bu. Tərifin ver, vacib xüsusiyyətlərin sadala, nümunə göstər, qeyri-nümunə göstər. Bu iş üsulunu tətbiq edə bilərik və biz burada deyə bilərik ki, Fryer modelindən söhbət gedir. Fryer modeli də var burada. Və akvariuma aid heç bir variant verilməyibdir. Bizdən elə şərtdə bunu istəmişdi. Hansı iş üsuluna aid variant verilməyib, akvariuma aid heç bir variant verilməyibdir. Cavabımız olacaqdır D variantı. Keçid edək növbəti sualımıza. Aha, növbəti sualımız da iş üsulları ilə bağlı olan bir sualdır, müəllimlər. Uyğunluğu istəyir bizdən. Gəlin baxaq. Məsələyə müxtəlif cəhətdən nəzər salmaq imkanı verir. Rola girmək, idarə etmə və öyrətmə bacarıqları formalaşdırır. Tədqiqat, layihələrin bir çox problemin həllində yaradıcı düşüncəni stimullaşdırır. Refleksiya etmək üçün əlverişli üsuldur. İndi gəlin uyğunlaşdıraq, müəllimlər. Refleksiya etmək üçün əlverişli üsul hansı ola bilər? 3-2-1 ola bilər də, qarşısından qeyd edək. Tədqiqat layihələrin bir çox problemin həllində yaradıcı düşüncəni stimullaşdırır. Və bura əlavə də eləyə bilərəm. Tədqiqatda, jurnalistikada, layihələrin hazırlanmasında istifadə olunan iş üsuludur və 4N1 KH üsulundan 4N1 KH üsuludur bu. Rola girmə, idarə etmə, öyrənmə bacarığı formalaşır. Adı üstündə də rola giririk. Rola girmək varsa, biz bunu B variantı olaraq buradan qeyd edək. Burada da D-ni qeyd edək. Məsələyə müxtəlif cəhətdən nəzər salmağa imkan verir. Yəni, Bloom kubundan da burada söhbət getmiş oldu.
Bloom kubu, Bloom taksonomiyasının mərhələlərinə aiddir də bilirsiniz. Və bir mərhələni xatırlamamız, anlamamız, tətbiq, təhlil, dəyərləndirmək, yaratmamız, yəni bir məsələyə müxtəlif mövqedən baxmağa bizə xidmət eləyir. Biz bunu deyirik Bloom kubu. İndi müəllimlər 1-də C, 1-də C, 2-də B, 3-də D, 4-də isə A variantı olacaqdır. Biz bu sualın cavabını A variantında görmüş olduq. Baxaq. Aha. Suallarımız bu qədərdir müəllimlər. Yekunlaşdırdıq. Ümid edirəm bu sizin üçün faydalı oldu. Bir daha vurğulayım ki, müəllimlər, bu davamlı olaraq istər sertifikasiyaya hazırlaşan müəllimlərə, istər MİQ imtahanına hazırlaşan müəllimlərə dəstək məqsədi ilə çəkilən bir izahdır. Və əgər bu sizin üçün faydalıdırsa, eyni zamanda da həmkarlarınızdan MİQ, sertifikasiyaya hazırlaşanlar varsa, bu videonu onlara göndərməyiniz onlar üçün imtahana 1 balın artıq olması deməkdir. Və müəllimlər, kanala abunə olmağı unutmursunuz. Rəy bölməsində isə neçə səhv, neçə düz olduğunuzu mütləq qeyd edirsiniz. Sağ olun, salamat qalın.